Salam, kanalıma xoş gəlmisiniz. Bu videomda sizə bağdan özümün yığdığım albalılardan mürəbbə hazırlığını nümayiş etdirəcəm. Bu bağ Salyanın Kürsəngi kəndində yerləşir. Tələbə yoldaşımın dəvəti ilə onlarda qonaq olduq və həyətyanı sahələrində salınmış, tərkibində hər cür meyvə ağacları olan bu bağ bizi valeh etdi. Əlbəttə, çox əziyyət çəkirlər, zəhmət çəkib belə bir bağ yetişdiriblər. Mən də buradan sakit keçə bilmədim və albalı topladım. Bu mənim topladığım albalı 2 kilo albalının mürəbbəsini hazırlayacağam. Əvvəlcə albalıları təmizləyirik. Yarpağından, saplağından sonra təmiz yuyuruq. Bu onu yuyulmuş halı. Mən tumlu hazırlayacağam. 2 kiloqram albalıya 1 kiloqram 600 qram şəkər tozu və 1 stəkan su töküb vamxodda əriyənə qədər qarışdırdım. Qaynama halına çatanda, əriyib qaynama halına çatanda üzərinə albalıları tökürəm. Və astaca deməli şəkəri alt-üst qarışdırıb albalıları şəkərin içərisində bərabər yayıram və altını söndürürəm. Beləcə bir neçə saat və yaxud gecədən səhərə kimi qalır. Mən gecədən səhərə kimi saxladım. Səhər suyunu salmış albalıları bu cür yüksək temperaturda bişirirəm. Qaynama halına çatır. Sonra yenidən altını söndürüb soyumağa buraxıram. Bir neçə saatdan sonra soyumuş albalılar belə öz mətini salmış olur. Yenidən orta temperaturda 15 dəqiqə bişirirəm. Bişməyini salfetin üzərinə mətindən damcılar tökməklə təyin edirik. Burada hələ salfetə hopur, deməli hələ hazır deyil. 10 dəqiqədə bişirdikdən sonra yenidən yoxlayıram. Artıq damla gördüyünüz kimi salfetdən sürüşür, hopmur. Deməli mürəbbəmiz hazırdır. 5 dəqiqədə qaynadıb altını söndürürəm. Toplamda axırıncı dəfədə 30 dəqiqə qaynatdım. Budur, artıq mürəbbəmiz hazırdır. Üstündə yığılan köpükləri ehmalca silkələyərək ortaya gətiririk və salfet ilə onu oradan toplayırıq, çıxarırıq. Beləcə salfeti hopdurmaqla çıxarırıq. Mürəbbəmiz hazırdır. Rəngində görürsünüz, mətbəxi də onun qoxusu bürümüşdür. Çox gözəl qoxusu var. Rəngi də öz rəngini saxlayıb. Məti də gözəldir. Buyurun, siz də hazırlayıb. Nuş olsun, ağız dadınız heç zaman pozulmasın.